Biz salam dostlar. Geçen derslerimizin birinde biz Windows Deployment Service hakkında danışmıştık. Daha doğrusu video dersi hazırlamıştık. Hem video derslikte biz qeyd etmiştik ki növbəti derslerimizin birinde çalışacak kişilere Microsoft Deployment Toolkit hakkında məlumat verir. Daha doğrusu məlumat vermekten əlavə praktikada kiçik bir praktika keçirdik. İndi növbəti videomuz, yani hal-hazırdakı videomuz Microsoft Deployment Toolkit üzerinde praktik olacak. Onun qurulması, kısaca onun hakkında məlumat verəcəyik. Ümidvarız ki, sizin müəyyən qədərisi işinizə yararlı olacaqdır. İndi isə Windows Deployment Service hakkında keçən məlumat vermişdik. Microsoft Deployment Toolkit hakkında da məlumat verək. Bu demək olar ki, Windows Deployment Service yüklendikten sonra Microsoft Deployment Toolkit yüklenir. Ne için istifadə olunur? Deyelim ki, biz image başka diye bizim şebekemizde çoxlu bilgisayarlar var ve biz bunlara əməliyyat sistemi yazmalıyız. Bu tabii ki çok vaxt sərf edir. Buna çok vaxt lazımdır. Buna göre de biz eyni zamanda bunun için biz VDS'ini istifadə edirdik. Ancak deyelim böyle bir problem var. MS-imin yanaşı eyni zamanda bunlara biz yazılmalıdır. Müəyyən bir proqram. Deyək ki, məsələn, Polyglot, Office vs. bir proqram. Burada bu isə biz VDS edə bilmirdik. Bunun üçün biz təbii ki, bu zaman bizim köyümüzə Microsoft Deployment Toolkit gəlir. Yəni biz istərsək, hətta driverləri belə bunun üçün inteqrasiya edə bilərik. Bununla MS-im işləndikdə bununla yanaşı bir proqramda, hər hansı proqram istəyiriksə o proqramda yüklənir. Yəni bu cür bizim işimizi asanlaşdırır. Yəni deyək ki, eyni vaxtda 10-15 ədəd kompüterə MS sistem yazılmalıdır, müəyyən proqram yazılmalıdır. Hər birinin yanına gedib bunu onun üzərində etməyə vaxt itkisi, biz enerji sərf edirik. Yəni çox itki verir. Ancaq biz VDS və MDT vasitəsi də bunları çox asanlıqla oturduğumuz yerdə idarə edə bilərik. Təbii ki, qeyd etmiş keçəm, bunun üçün DHCP lazımdır. DHCP'den IP alır. Çünkü biz IP almasa birbirini tanımazlar. Eyni zamanda mütləq MDT qurulmamışdan əvvəl mütləq AYIC qurulmalıdır. AYIC da videolarımızın birinde sənəmiz ya video ya məqaləmiz olmalıdır. Alternative File düzəltikdə orada biz AYIC'dan istifadə etmişdik. Automated Installation Kit. Yəni mütləq o qurulmalıdır. Gördüyünüz kimi bu qurulmalıdır. Bundan sonra göstermiştim. VDS'imiz var bizim. Baxaq. VDS'imiz var. Ne için boş Allah. VDS'imiz var bizim. Gördüğünüz gibi. Windows. AYIC var. İndi isə Deployment Toolkit qurmağa başlayalım. Bunu pulsuz internetten ya Microsoft'un sayfasından yükləyə bilərsiniz. 32 bitli olayım 32 bitli yükləyirəm. Pulsuz internet üzerinde aktarışı verirseniz Microsoft'u da tapabilirsiniz. 2012 son versiyonu. 32x64 bit diyorum. Biraz yavaş işləyir. Virtual oldu ona göre. Yavaş işləyir. Biraz səhv edir. Budur açıldı. Next deyirik. Buradan qəbul edirik. Next deyirik. Heç bir şey toxunmadan next deyirik. Install. Yani biraz gözləyirik. Bitməsini. Bitdikdən sonra isə istifadəsinə baxacaq biz bunun. Gördüğünüz kimi bitti. Finish edirik. Deployment Workbench geldi. Bu toolkit gördüğünüz kimi. Gene bir menü geldi. Post program geldi. Biz sadece Deployment Workbench. Açılmasını gözleyelim. Basına kadar biz gördüğünüz gibi deployment share açıldı.
Mən əvvəl qurmuşdum, baxın gömrü diplomu işləyəsi. Var ya, silinib. Və qurmuşdum. İlk öncə share, new diplomu share qurmaq lazımdır. Bunun üçün biz diplomu share üzərindən gəlirik. Mouse sağlam yazısı, new diplomu share seçirik. Özü bizə default bir path verir. Next deyirik. Share name default verir. Next deyirik. Next deyirik. Toxunmuruq, next deyirik. Next. Və gözləyirik ki, qursun onu. Finish edək. Gördüyünüz kimi artıq bura bir deployment share yer. Altına yazıyoruz applications, operating system, out of box drivers, packs, text screens, advanced configuration monitor və s. bu cür bölmələr var. İndi isə bax. Gördüm bura deployment share automatik olaraq özü bura əlavə edir. Nəzərə çatdırım ki, eyni zamanda bu share olunmuş bir qovluq olur. Çünki bilirsiniz ki, əgər şəbəkə üzərindən digər komputerlər əməsinizi götürürsə, mütləq gərək share olsun ki, digərlərində ən azından read only olsun. Yəni oxumaq hüququ olsun həmin qovluqdan ki, əməl sistemi oradan götürə bilsin. İlk öncə biz əməl sistemi bura əlavə etməliyik. Bunun üçün biz təbii ki, diskdən, DVD diskdən istifadə edirik. Windows 7-ni göstərəcəm mən burada isə. Mouse saat mesin üzerinde vururam. Import operating system. Full set of source files seçirəm. Burada yani diskimiz yerleşen yeri seçirəm. Dedi məndə. Adı dedi. Bir ad koyuruq bura. Windows 7 deyik. Next. Gözləyirik. Bu da biraz vaxt alır. Diskin içində biraz edin demək ki, bütün 7 şunlar olduğuna görə həcim böyükdür, ona görə biraz daha çox vaxt alır. Və səbirli olmağa çalışırlar. Bizdə istifadə olunsa çox yararlı bir proqramdır. İşimizi çox asanlaşdırır. Şirkət daxilində, yəni hepimiz bilir ki, nə qədər insan iş olur ora bura, gedir, gəlir, qaçır. Yəni çatdırmaq olmur hər bilgisayarın yanına gedib disk qoyub onu yenəmə sistemi yazmaq. Bunun üçün bu çox gözəl. Sadəcə şəbəkəyə qoşursunuz. Şəbəkə üzərindən yenəmə sistemi yazırsınız bilgisayara. Beş faiz artıq dolub. Söz videonu saxlayan, dolduqdan sonra yenidən qaydalıb pəncərəyə. Gördüyünüz kimi artıq 96%, 97% olub. Çox kiçik bir faizi qalıb. 98. 99. Artıq bitdi. İmport olundu bütün Windows 7 əməliyyat sistemlərimiz bura. Finish edək, completed successfully, gördüyünüz kimi finish. İndi heç kim, bütün Windows versiyaları buradadır. 32-64 bit və bütün hamısı. Artıq biz Windows 7 əməliyyat sistemimizi bunun içinə import etdik. İndi isə əməliyyat sistemini yazmaq için bundan başqa bir application də düzəldək. Yəni bir program, new application edək. Source file. Polyglot yazacağım, küçük bir program. Polyglot. Rektörü. Adını seçirik. Bura. Baxaq bunun setup'ına. Tarixi. Gördüyünüz kimi adım verdi özü. İstədiyiniz adı yaza bilərsiniz.
Tamam ben yani hansı ne işleyecek setup exe yazırım. Görüntü çıkma içinde yüklemeci setup exe file istifade olunur. Onu yazırım. Haradadır. Yüklenecek. Next. Ve yüzleri. Finish. Bu artık burada böyle bir software. İndiyse diğer komputerlere, bilgisayar şebeke üzerinde sistem yazmak için bize ne lazım olacak? Tabii ki bize lazım task sequence kurma. Bu için biz geriye bölmem üzerine mouse'un sağ düğmesini New Task Sequence seçirik. Bir ad verir. Windows 7. 32 bit. Buraya yazır. Windows 7. 6. Clean Image. Next diyelim. Burada muhtemel bölüm var. Biz ise Client Task Sequence seçirik. Next diyelim. Se o seri neye yazacağım? Ben 6. Professional. Professional 32 bitti professional yazmak istedim. Yani ansın neler import etmişiz olur burada görsenir. Next deyirik. Burada key yazırım ben. Hepsini göstermiyorum hazırda. Burası sen alt seçebilirsiniz bura. Home. Kampanyamızın adını yazırım. Yani şirketimizin adını yazırım. 1. Şifre seçirik bura bizim administratörümüzsün. Next ve gözleyerek finish. Bunu ettikten sonra gördüğünüz gibi buraya yeni bir task sequence geldi. Bundan sonra mutlak update etmek lazımdır. Deployment share'ın üzerine geldi. Mouse'un sağ düğmesini sıkıp update deployment share seçerek. Hiçbir şey toxunmadan next deyirik. Next ve gözleyerek. Bu biraz uzun bir vaxt alacaktır. Biraz səbir edirik. Update edir. Yani gördüğünüz gibi birleştirir. Yani ki biz şəbəkə üzerinden bu əməliyyat sistemini götürə bilərik. Tabii ki onu qeyd etmək istərdim ki VDS videosunda səhvimiz qeyd etmişdim. Əgər şəbəkə üzerinden biz digər bilgisayarların boot etməsini istəyiriksə, yəni əməliyyat sistemi yazmanı istəyiriksə, mütləq bu bilgisayarlar, şəbəkə üzerine qoşulan bilgisayarların network adaptörlerin net şəbəkə üzerinden butu qəbul, yəni butu dəstəkləməlidir. Biz bilgisayar şəbəkəyə qoşuruq. Bildiyiniz kimi şəbəkəyə qoşulan kimi DSP-dən IP alır. Biz bunu DSP bu cür tənzimləyirik. Qoşulan kimi IP alır. Və biz F12 düyməsini sıxaraq şəbəkə üzerinden bunu boot edirik. Bu zaman isə indi görəcəksiniz irəlidə sizə bir nümunə göstərəcəm. Necə olacaqdır? Ses videonu saxlayıb uzun olmasın, uzanmasın. Bitdikdən sonra yenidən qayıdacağam mən videoya. Gördüyünüz kimi update olundu. Bütün məlumat verilir burada yazı. Finish edirik. İndi isə proqramı içərisinə yazaq. Task Manager üzərində mausun sağ düyməsini sıxırıq. Hədi. Properties'e daxil olurum. Sequence edirik. So applications gəlirik bura. Selecting application browse edirik burada. Gözüm application gəlir. Okay. Okey edirik, sonra baxalım. Okey edirik. Bizim buraya geldi. Okey edirik. İndi isə bundan sonra VDS'in üzerine gelip bura boot file devam edirik. Yes, boot image. Sağ düğme, add boot image. Browse. Buradan biz
Deployment şeye Light Touch. Hiç bitti. Alabilirik. Az bir zaman azaldı. Finish edirik. Ulaşımız bitmişti. İndi isə bir Windows 7 sistemi açıp onun üzerinde test edirik bunları. 7 açırıq. F12 düyməsinə sıxırıq başlanğıcda. Gördüyünüz kimi IP ekranı geldi. Baxın, mənim yani DC 1'den götürür. Bakalım DC 1'e istəyirsiniz IP'sine. IPconfig 12.2 gördüğünüz gibi buradan götürür bu da. Bu Mansu Diplom Toolkit'da biz program yükləməsindən əlavə biz əgər ümumi hard diski 2 yerə bölə bilərik, 3 yerə bölə bilərik, onlara neçə gigabayt verilsin, həcmini təyin edə bilərik və s. şeyləri təyin edə bilərik. Təbii ki, biz bunu MTD istifadə edib, bu dərsimizi onlara göstərməyəcək. Bu dərsimizi çalışdırıcı qısa bir sadə misalla proqram yazılması ilə, MSM yazılması üzərində test edək, sizə göstərək, tanış edək sizlərə, Microsoft Deployment Toolkit-i. Dur. Baxaq, errorsuz açılacağımı, götürməyini, götürməli sistemini. Error verməli deyil. Baxaq. Gördüyünüz kimi açıldı. Bu arxa background istərsiniz, özünüzdə dəyişdirə bilərsiniz. Öz istədiyiniz background-ı yerləşdirə bilərsiniz bura. Kimi açıldı. Ya. Onu Türkiye edirik. Burada biz administrator account'ı yazırıq. Şifresini qeyd edirik. Aşağı isə domainimizi müzdən home local'dur. OK. Düzdü. Ötürdü. Gördüğünüz kimi bir Taskmens qurmuşdu. Odur, seçdik. Next deyirik. Next deyirik. Burada komitimizin adını təyin edə bilərik. Test 1. Bura birbaşa join domenə də qoşa bilərik. Və qrupa da deyək domenə qoşuruq. Və qrupa qoşub biz bu ümumi yüklədiyimiz proqramla bir yerdə bunu imagine götürüb birbaşa sonradan bir daha yükləyə bilərik. Next edirik. Dili seçirik. Bismillah edib bir gün edək.
Özdeğiş. Errorsuz açılmalıdır. Səbir edək. Bu arxa background'ı qeyd etmişik, istərsək dəyişə bilərik. İstəyimizə uyğun, məsəl üçün şirkətimizin hər hansı bir logosunu deyək və ya şəklini deyək, qoya bilərik bura. Genişləyə bilərik, açılışda gəlsin. Bizim istəyimizin asılı. Budur, açıldı. Təbii ki, bu ADML sistem yazılış qaydasını yazılacaqdır. Çox vaxt alacaqdır. Mən bu videonu burada saxlayıram. Siz özünüz bunu test edib görəcəksiniz. Necə gördüyünüz kimi normal qaydada yazılır. Siz heç bir şey toxunmursunuz. Tamamilə yazılır. Fayl bitdikdən sonra isə adi login olsun. Yəni bilirsiniz ki, bu ML sistemi yazılan var. Biz müxtəlif adlar daxil edirdik. Müəyyən tərcüməmələr edirdik. Amma artıq buna ehtiyac yoxdur. Yəni bu qaydada yazılacaqdır və getimiz poliglot proqramı içərisində açılacaqdır. Ümid edirik ki, bu videomuzda biz sizə müəyyən qədər də olsa Microsoft Diploma Tool kitabında məlumat verə bildik. Növbəti videomuzda, daha doğrusu əvvəlki videomuzda Windows Diploma Service haqqında məlumat vermişdik. Yəni bunları birləşdirib biz işimizi rahatlaşdıra bilərik. İnşallah növbəti videolarımızda görüşənə qədər.